Usta sen galan oldun. Kadayım. Sen hoş geldin. Hamça sen gelasın. Usta sen gelende Elbalan mehtabı tıl tırakman ışıklanır, nurlanır. Allah senin huzuru bereketli nurlar asın. Bugün de güzel bir maçanda Şemşir torbağında toydasan. Allah seni var eləsin. Sağ ol. Çok sağ ol. Uruzu bereketli olsun. Xatadan, baladan, mərdim, azardan, namertdən uzaq olasan. Amin, amin. Sen bizim narlardı, bizim davullardı. Baxmayaraq ki, Elbala Məktəbin tələbəsisən, həm də Roman Ustanın gözəl əl işləri var. Belə super əl işləri var. Mən, yəni, mən məsləhət bilərdim ki, bax, bu Gəncə Basar günündə nağaradır, nağaranın üzünü çəkdirməkdir. Nağaraya aid nə var? Davul lakin hansı formada istəsəz? O alovlu davul da var. Bax, indi biri bizim sinifə alovlu davul cəlifdir, bizim Turqay Balıya. Yəni, nə istəsəz ritm alətlərinə aidir, zərb, qabaqda stoykası, mikrofonu, nə lazımdır hamısı da var. Mən məsləhət görərdim ki, Elbala məktəbinə müraciət edəsiniz, Roman Usta ilə əlaqə saxlayıb bu işləri görək. Ya Allahın adı usta, ya Allah, bir dənə yübüleydə çaldığımız yoxdur. Yübüleydə də ki, Allah sizi var eləsin. Sağ olun. Roman Usta. Thank you.
Elmir bala sağ ol. Əziyyət çəkdin, çəkiliş elədin. Arif bala, usta. Ay qadan alın. Sağ ol, sağ ol. Sağ ol, açıqda qadan alın.